Kimyəvi tarazlıq. Biz qeyd etmişdik ki, istiqamətinə görə reaksiyalar dönən və dönməyən olmaqla iki yerə bölünür. Dönməyən reaksiyalar yalnız bir istiqamətdə gedir və çöküntü, qaz və yaxud da suyun alınması ilə başa çatır. Dönən reaksiyalar eyni zamanda hər iki istiqamətdə gedir. Yəni, qarşılıqlı əks istiqamətdə gedən reaksiyadır dönən reaksiyalar. Dönən reaksiyaların sonunda başlanğıc maddələrin qatılığı sıfıra qədər azalmır. Yəni, reaksiya axıra qədər getmir. Bu reaksiyalarda iştirak edən maddələrin qatılıqlarının zamandan asılı olaraq dəyişməsi sağda qrafik ifadələr verilmişdir. Yəni, qrafiklərdən də göründüyü kimi, dönməyən reaksiyalarda başlanğıc maddələrin, yəni reaksiyada iştirak edən maddələrin qatılıqları zaman keçdikcə azalır və sıfıra düşür. Yəni, reaksiya axıra qədər gedir, yəni maddənin hamısı sərf olunur. Dönən reaksiyalar zamanı isə reaksiyada iştirak edən maddənin qatılığı zaman keçdikcə azalsa da, o sıfıra düşmür. Yəni bu reaksiya axıra qədər getmir deməkdir. Ümumiyyətlə reaksiyaların dönən və dönməyən olması əslində şərt anlayışdır. Çünki bəzən şəraitdən asılı olmayaraq elə dönməyən reaksiyalar var ki, onlar belə dönən ola bilirlər. Dönən reaksiyaların tənliklərində dönərlik işarəsindən istifadə olunur. Yəni, bu işarə reaksiyanın hər iki istiqamətdə getdiyini, yəni axıra qədər getməyib, dönən olduğunu göstərir. Ümumiyyətlə, reaksiyada iştirak edən maddələr başlanğıc maddələrdir. Reaksiyadan alınan maddələr isə bizim məhsullarımızdır. Qeyd etdiyimiz tənlikdə, yəni yuxarıda verilən bu tənlik dönən reaksiyanın tənliyidir. Bunu da dönən reaksiya olduğunu dönərlik işarəsindən müəyyən edə bilərik. Yəni, bu işarə göstərir ki, bu reaksiya hər iki istiqamətdə gedir. Başlanğıc maddələrdən məhsulların alınması istiqamətində gedən reaksiya düzünə reaksiyadır. Bir müddət sonra məhsulun qatılığı yetərincə artır düzünə reaksiyada. Yəni, başlanğıc maddələrin qatılığı azalır, məhsulun qatılığı isə artır. Və artıq elə bir həddə gəlir ki, alınan məhsul təzədən parçalanıb ilkin maddələr əmələ gətirir. Və bu zaman məhsullardan başlanğıc maddələrin alınması baş verir. Məhsullardan başlanğıc maddələrin alınması istiqamətdə gedən reaksiya isə əksinə reaksiyadır. Zaman keçdikcə başlanğıc maddələrin qatılığı azalır dönən reaksiyalarda. Ancaq sıfıra düşmür. Məhsulların qatılığı isə artır. Buna görə də başlanğıc maddənin, yəni düzünə gedən reaksiyada başlanğıc maddənin qatılığı zaman keçdikcə azaldığına görə düzünə reaksiyanın sürəti zaman keçdikcə azalır. Məhsulların qatılığı əksinə artdığı üçün müəyyən müddətdən sonra əksinə gedən reaksiyanın sürəti də artır. Və deməli, elə bir zaman gəlir çatır ki, düzünə gedən reaksiyanın sürəti əksinə gedən reaksiyanın sürətinə bərabər olur. Hansı ki, biz bu hala tarazlıq halı deyirik. Deməli, düzünə gedən reaksiyanın sürətinin əksinə gedən reaksiyanın sürətinə bərabər olduğu hal tarazlıq halı adlanır. Vahid zamanda alınan və parçalanan molekulların sayının bərabər olduğu hal tarazlıq halı adlanır. Tarazlıq halında maddələrin qatılığı isə onların tarazlıq qatılığıdır. Dönən reaksiyaları xarakterizə edən əsas parametr tarazlıq sabitidir. Bunu ən yaxşısı nümunə üzərində izah edim. Tutaq ki, A plus B, A və B maddələrinin qarşılıqlı təsirindən belə deyək də, C və D maddələrinin alındığı reaksiyası üçün düzünə gedən reaksiyanın sürətin biz hansı düsturla hesablayırdıq? V düzünə bərabərdir. K düzünə vurulsun CA-nın qatılığı, vurulsun CB-nin qatılığı. Əksinə gedən reaksiyanın sürəti isə Vx bərabərdir. Kx vurulsun C-nin qatılığı, vur C-D-nin qatılığı. Biz qeyd etdik ki, tarazlıq halında düzünə reaksiyanın sürəti ilə əksinə reaksiyanın sürəti bərabərdir. Onda buradan belə çıxır ki, tarazlıq anında V düzünə bərabərdir V əksinə.
Onda bunları düsturda yerinə qoysaq, yəni düzünə reaksiyanın qiyməti ilə əksinə gedən reaksiyanın qiymətlərini bərabərləşdirsək, aşağıdakı düsturu alarıq. Və bu düsturdan da əgər biz düzünə gedən reaksiyanın sürət sabitinin əksinə gedən reaksiyanın sürət sabitinə nisbətini hesablasaq, aşağıdakı düsturu alarıq. Biz bilirik ki, sürət sabitləri sabit kəmiyyətlərdir. Ona görə də bu sürət sabitlərinin nisbəti də sabit kəmiyyət olub. Biz buna tarazlıq sabiti deyirik. Və bu nisbət dedik tarazlıq sabiti adlanır və K ilə işarə olunur. Onda belə çıxır ki, tarazlıq sabiti məhsulların qatılıqları hasili ilə başlanğıc maddələrin qatılıqları hasilinin nisbətinə bərabərdir. Yəni K bərabərdir C vurulsun CD böl CA vurulsun CB. Dönən reaksiyalarda maddələrin 3 cür qatılığı mövcuddur. Başlanğıc qatılıq, sərf olunan qatılıq və tarazlıq qatılığı. Gəlin bu anlayışların hər biri ilə ayrı-ayrılıqda tanış olaq. Başlanğıc qatılıq reaksiya başlamamışdan əvvəl maddədən götürdüyümüz qatılıqdır. Yəni məsələn tutaq ki, biz azotla hidrogenin reaksiyasını aparırıq. Bundan ötürü biz müəyyən miqdar azot götürürük. Həmin o reaksiyanı aparmamışdan əvvəl götürdüyüm azotun miqdarı olur onun başlanğıc qatılığı. Yəni hələ onu reaksiyaya daxil eləməmişəm, müəyyən bir qədər götürmüşəm, bu onun başlanğıc qatılığıdır. Sərf olunan qatılıq məhsulların alınması üçün işlənilən yaxud da sərf olunan qatılıqdır. Yəni belə deyək də, tutaq ki, amonyak alınması üçün müəyyən qədər azot götürmüşdüm. O azotdan reaksiyaya nə qədər gedibdisə, yəni məhsulun alınması üçün mən nə qədərini işlətmişəmsə, bu olur onun sərf olunan qatılığı. Və yerdə qalan qatılığım isə, yəni artıq qalanın olur tarazlıq qatılığı. Bunu belə də düşünə bilərsiniz. Fərz eləyin ki, şirniyyat hazırlanması üçün belə deyək, 10 yumurta götürmüşük. Və yaxud da bunun istənilən başqa bir misalı da görə bilərik. Məsələn, 10 yumurta götürmüşük və hazırladığımız şirniyyata 10 yumurtadan mən 3-ünü işlətdim. Yerdə qaldı 7 də yumurta. Mən əvvəldə götürdüyüm yumurta sayı olur onun başlanğıcı. Yəni ilkin qatılıq, ilkin say. Və yaxud da şirniyyatı hazırlamaq üçün istifadə etdiyim 3 yumurta sərf olunanımdır. Yerdə qalan 7-si isə mənim tarazlıq qatılığımdır. Onda elə burdan görünür ki, başlanğıc qatılıq tarazlıq qatılığı ilə sərf olunan qatılıqların cəminə bərabərdir. Kimyəvi reaksiyalar, ümumiyyətlə dönən reaksiyalarda aid hesablamalarda, yəni tarazlığa aid hesablamalarda başlanğıc sərf olunan tarazlıq qatılıqlar reaksiyalarda aşağıdakı kimi qeyd olunur. Tutaq ki, bu reaksiyada maddələrin başlanğıc, sərf olunan və tarazlıq qatılıqlarını ayrı-ayrı aşağıdakı kimi qeyd edirəm. Başlanğıc qatılığı reaksiyanın altından qeyd edirəm, sərf olunan qatılıq və tarazlıq qatılığı. Bunu qeyd edim ki, cədvəl şəklində də sala bilərik. Məsələn, tərtib etsək, tutaq ki, dönən reaksiyada iştirak edən və reaksiyadan alınan maddələrin aşağısından onların başlanğıc, sərf olunan və tarazlıq qatılıqların bu formada qeyd edə bilərik. Onu qeyd edim ki, siz bu cədvəli çəkə də bilərsiniz, çəkməyə də bilərsiniz. Sadəcə BST-ni, B başlanğıc, C sərf olunan, T-də tarazlıq qatılığını qeyd edib, müvafiq göstərilən qiymətləri qarşılarından və uyğun maddələrin altından qeyd etməklə tarazlıq məsələlərini asanlıqla həll edə bilərsiniz. Məsələn, bu bizim nəyimizə lazımdır? Yəni hansı məsələlərdə bunlar bizim qarşımıza çıxar? Yəni bunu harda tətbiq edə bilərik? Tutaq ki, bizdən soruşur ki, əgər bu reaksiya zamanı hidrogenin tarazlıq qatılığı 2 olarsa və azotdan cəmi 3 sərf olunarsa, 3 mol sərf olunarsa, onda hidrogenin ilkin qatılığını hesablayın. Baxın, o dediklərimi bu cədvəlin içərisində qeyd edirəm. Bax, görün bizə nə verir? Bir də deyirəm. Hidrogenin tarazlıq qatılığı 2 olarsa, onda cədvəldə hidrogenin tarazlıq qatılığına uyğun hissəsində 2-ni qeyd edirəm. Yəni burada hidrogenin tarazlıq qatılığı deyir 2-dir. Və əgər reaksiyaya 3 mol azot sərf olunarsa, hidrogenin ilkin qatılığını hesablayın. Fikir verin, bizə cəmi 2 rəqəm verilibdir. Qalanların hamısını biz özümüz burdan tapıb doldura bilərik.
Necə edirik? Əvvəla bunu yadda saxlayın həmişə. Başlanğıc qatılıq tarazlıq qatılığı ilə sərf olunan qatılığın cəminə bərabərdir. B bərabərdir S üstəgələk T. Və bir də onu qeyd edim ki, maddələrin sərf olunan qatılıqlarının nisbəti onların əmsallarının nisbəti ilə üst-üstə düşür, bərabərdir. Yəni, məsələn, sərf olunandan əgər ixtiyari birinin qatılığı verilərsə, qalan hamısını tapmaq mümkündür. Tutaq ki, bizə burada azotun sərf olunanı 3 verilibdir. Azotun sərf olunanı 3-dürsə, hidrogenin sərf olunanı olar 6. Niyə? Çünki axı azotdan 1 mol reaksiyaya girəndə hidrogendən 3 girir, amonyakdan da 2 alınır. Onda azotdan 3 olanda hidrogendən nə qədər olar? Əlbəttə ki, 6. Bəs amonyak nə qədər alınar? Əgər 1 azotdan 2 amonyak alınarsa, 3 azotdan alaram 6 amonyak. Üzr istəyirəm, burada hidrogenin sərf olunanı 9-dur. Çünki 1 azota 3 hidrogen düşür, 3 azota da 9-u düşməlidir. Vəssalam, sərf olunan qatılıqları qeyd etdim. Daha sonra yadda saxlayın, məhsulların başlanğıc qatılığı 0-a bərabər olur. Çünki o reaksiya başlamamışdan əvvəl götürdüyün qatılıq idi də sənin başlanğıc qatılığın. Hələ reaksiya başlamamısansa, sənin məhsulun yoxdursa, onun necə başlanğıc qatılığı olsun? Ona görə də başlanğıc qatılıq məhsullar üçün hər zaman 0-a bərabərdir və ikinci yadda saxla, məhsulların sərf olunan qatılığı neçədirsə, onun tarazlıq qatılığı da həmən qiymətə bərabərdir. Yəni, amonyakın burada sərf olunan qatılığı 6-dırsa, onda onun da tarazlıq qatılığı 6-ya bərabərdir. Tutaq ki, burada azotun da məsələn başlanğıc qatılığı tutaq ki 5 verilib. Bunu da niyə görə deyirəm? Çünki tarazlıq sabitin qiymətini hesablamasını izah edirəm sonda. Bizdən soruşmuşdu axı ki, hidrogenin ilkin qatılığı nəyə bərabərdir? İndi gəlin burada tapaq. Hidrogenin ilkin qatılığı, yəni başlanğıc qatılığı nəyə bərabər olar? Başlanğıc qatılıq bərabərdir sərf olunan üstəgələk tarazlıq. Sərf olunanı 9-dur. Tarazlığı 2-dirsə, onda hidrogenin başlanğıc qatılığı nəyə bərabər olar? Hidrogenin başlanğıc qatılığı bərabər olar 11-ə. İndi əgər bizə azotun da başlanğıc qatılığını veribdirsə, onda azotun tarazlıq qatılığı nəyə bərabər olar? Başlanğıcı 5-dir. 5-dən 3-ün sərf etmişəm reaksiyaya. Tarazlıq artıq qalan, yerdə qalan deməkdir. Nə qədər qalır əlimdə? 2 dənə. Onda azotun tarazlıq qatılığı da 2-yə bərabərdir. Son yadda saxlanız nədir? Əgər sizdə bax bu məsələdə soruşarsa ki, tarazlıq sabitinin qiymətini hesabla, yadınızda saxlayın. Biz tarazlıq sabitinin düsturunu nə qeyd etmişdik? Dedik tarazlıq sabiti məhsulların qatılıqları hasili bölünsün başlanğıc maddələrin qatılıqları hasilinə. Onda burada belə çıxır ki, K bərabərdir. Məhsulum amonyakdır. Amonyakın tarazlıq halındakı qatılıqların qiyməti götürürük. Yəni yenə deyirəm, tarazlıq sabitinin qiymətini hesablayırıqsa, burada tarazlıq sabitində verilən qatılıqların yerinə biz tarazlıq qatılıqlarının qiymətlərini qeyd etməliyik. Onda amonyakın tarazlıq qatılığı 6-dırsa, K bərabərdir 6-nın kvadratı, yəni 36, bölünsün məhsulların azotun tarazlıq qatılığı 2, vurulsun hidrogenin tarazlıq qatılığı, yəni 2 kub. Son olaraq onu da nəzərinizə çatdırım ki, tarazlıq məsələlərində bəzən maddənin qatılığının dəyişməsini qrafik şəklində də verə bilər. Bu zaman qrafikdə necə təhlil edirik qrafiki? Məsələn, burada verilən kimi bir qrafik verilərsə bizə, yadda saxlayın. Burada A maddənin ilkin qatılığıdır. Görürsünüzmü? Maddənin qatılığı zaman keçdikcə azalıbdır. Demək, burada mütləq söhbət gedir başlanğıc maddədən. Başlanğıc maddənin qatılığı zaman keçdikcə azalıb, onda burada A sizin ilkin qatılığınızdır, yəni başlanğıc. A-dan gəlib B-yə qədər azalıb B-də dayanıb. B-də dayanıbdırsa, onda A, B arasındakı qatılıq tarazlıq üzr istəyirəm, sərf olunan qatılıqdır. Yəni reaksiyada iştirak edən. Və sonda B-də göstərilən rəqəm isə, yəni görürsünüzmü, artıq qalan hissə isə olur sizin tarazlıq qatılığınızın qiyməti.